Hava değil, zehir oldu uttuğum. Sevinç değil, güstev oldu tattığım. Senden sonra neçe neçe tuttuğun eller senin ətirini vermedi. Sensiz ömrüm battı gəmə, ah baya. Həsrət qaldım sən tək gözü şəhlaya. Veyl veyl düşdüm çölə, səhraya. Çöllər sənin ətirini vermədi. Şikəs qaldı neçə arzu diləklər. Ümidlərim yollarında iməklər. Çəmənlikdə ətir saçan çiçəklər, güllər sənin ətirini vermədi. Bu sevdanın evin yıxdı kələklər. Ayrı düşdü, qovuşmadı ürəklər. Səndən xəbər gətirmədi küləklər. Yellər sənin ətirini vermədi. Azalmadı həyatımda səs, küyüm. Taleyimdə açılmadı bu düyün. Oxşadığım, qoxladığım, öpdüyüm tellər sənin ətirini vermədi.